Salam, hər vaxtınız xeyir olsun dəyərli müəllimlər. Bildiyiniz kimi Naxçıvanda sertifikasiya imtahanı keçirilir və ibtidai sinif müəllimlərimiz, həmin imtahanlarda iştirak edən müəllimlərimiz bizə müxtəlif suallar atırlar. Biz də həmin sualları qruplaşdırdıq. 10-10, deməli 10-10 hissə-hissə çəkməyi qərarlaşdırdıq. Artıq 3 videoda cəmi 30 sualın izahını vermişəm. Deməli hər videoda 10 sualın izahını vermişəm. İndi isə 4-cü videonu çəkirəm və atdığınız sualların ardını izah edirəm. Bu videoda da 10 sualın izahı olacaq və ümid edirəm ki, izah sizə tam aydın olacaq. İzaha keçməmişdən əvvəl dərslərimiz haqqında qısa məlumat vermək istəyirəm. Belə ki, MİQə və sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimlərinin nəzərinə mart ayının 5-də yeni qrupumuz açılır. Həmin qrupa qoşulmağa, həmin qrupla artıq onlayn dərslərimizə başlamağa tələsin. Deməli, həftəlik mövzu izahları verilir. Həftəlik verilən mövzu izahlarına uyğun şəkildə müəyyən vəsaitlərdən tapşırıqlar verilir və təbii ki, həmin tapşırıqların hər birinin də ətraflı geniş şəkildə izahı verilir. Asandan çətinə doğru, asan çətin fərqi yox, yəni hər bir izahı verilir. Ola bilər ki, sizə aydın olan sual başqasına, sizin üçün asan olan sual başqası üçün çətin olur. Biz onun da izahını veririk ki, hamı üçün deməli rahatlıq olsun. Kim hansı sualın izahına baxmaq istəyirsə baxsın. Kim hansı sualda zəifdirsə onun izahına baxsın və tam öyrənsin. Deməli həftəlik mövzu və proqram bitdikdən sonra 35-40 suallıq sınaq təşkil olunur və həmin sınağı da işləməklə siz nəticənizi bilirsiniz. Yəni, həftə ərzində siz nə öyrəndiniz? Öyrəndiklərinizi tam mənimsədinizmi? Bu suallara cavab tapırsınız və təbii ki, sınağın da izahı biz tərəfindən verilir. Bütün bunlarla yanaşı aktiv WhatsApp qrupumuz var. Həmin qrupda da siz istənilən qədər sual ata bilirsiniz və günün müəyyən vaxt çərçivəsində biz həmin sualları cavablandırırıq. Təbii ki, atılan suallar da cavabsız qalmır. Hər bir şey sizdən asılıdır. Yəni, aktivlik hər bir şey sizdən asılıdır. Siz sual atırsınız, biz cavablandırırıq, qızğın müzakirə gedir və s. Belə, əgər dərslərimizə qoşulub yararlanmaq istəyirsinizsə, bu zaman 077-325-70-77 nömrəsi ilə əlaqə saxlamalısınız. Bu nömrəyə WhatsApp-da yazsanız, dərslərimizin geçişatı haqqında məlumat toplaya bilərsiniz və əgər sizi qane etsə bu şərtlər, dərslərimizə qoşulub yararlana bilərsiniz. Bir məlumatda qeyd edim ki, deməli, ümumi sınaqlarımız da var və ümumi sınaqlarda işləyərək özünüzü imtahana tam hazır hiss etmiş olacaqsınız. Başlayaq sualların izahına. Deməli, deyir, günün keçən hissəsi qalan hissəsindən 12 saat çox olarsa, 1 saat əvvəl saat neçə idi? Baxın, deyir, günün keçən hissəsi qalan hissəsi. Keçən və qalan dediyi üçün tez qeyd edirəm, keçən hissə. Qalan hissə. Günün keçən hissəsi qalan hissəsindən 12 saat çox olarsa, çox olan hansıdır? Günün keçən hissəsi. Deməli, az olan qalan hissədir. Həmişə də az olanla işləyin. Az olana x deyəcəm, yəni günün qalan hissəsinə x deyəcəm. Keçən hissəsi isə qalan hissəsindən 12 saat çox olduğu üçün x-ın üzərinə 12 əlavə edib keçən hissənin qarşısında yazacağım. Yaxşı. Və biz bilirik ki, bir gün 24 saatdır. Yəni, günün keçən hissəsi ilə qalan hissəsini cəmi etməlidir. Nə? 24 saat. Günün keçən hissəsi x üstə gəl 12, günün qalan hissəsi x-dir. Bunları topladıqda eləməlidir 24 saat. 1 x ilə 1 x-ı topladıqda 2 x edir. 2 x üstə gəl 12 bərabərdir 24-ə. Məhsul toplananı, yəni 2 x-ı tapmaq üçün cəmlən, yəni 24-dən çıxırıq məlum toplananı, yəni 12-ni. 2 x bərabərdir 24-dən 12-ni çıxdıqda 12 edir. Yəni 2-ni vurublar x-a edib 12. Vuruq, vuruq, hasil. Məhsul vuruğu, yəni x-ı tapmaq üçün hasili, yəni 12-ni bölürük məlum vuruğa, yəni 2-yə. X də bərabərdir, 12-ni 2-yə böldükdə 6 edir. Deməli, x 6-dır. Bizə deyir, 1 saat əvvəl saat neçədir? Bir dəqiqə, biz elə indi saat neçədir bir tapaq. İndi saat neçədir deyirlərsə, həmişə keçən vaxta baxırsınız. X, yəni 6 üstə gəl 12, eləyir nə? 18. Deməli, indi saat 18.00-dır. 1 saat əvvəl saat neçə idi? Tez 18.00-dan 1 saat, yəni 01.00-ı çıxırsınız, eləyir nə? 17.00. Deməli, 1 saat əvvəl saat 17.00 idi. Keçək növbəti sualın izahına.
Parçanı 12 bərabər hissəyə böldülər. Hər hissə 13 cm qısa olsaydı, 15 bərabər hissəyə bölünərdi. Parçanın uzunluğu neçə cm-dir? Baxın, bir parçanı 12 bərabər hissəyə böldülər və hər hissə 13 cm qısa olsaydı, 15 bərabər hissəyə bölünərdi. Yaxşı? Mən belə düşünürəm. Əgər 15 bərabər hissəyə bölünürsə, onda bir hissənin uzunluğu x olsun. Onda parçanın uzunluğu nəyə bərabər olacaq? Bir hissə x-sa, 15 hissə 15 dənə x olacaq. Yəni 15-i x-a vuracağıq, eləyəcək 15x, yəni parçanın uzunluğu edəcək. Deyir, parçanı 12 bərabər hissəyə böldülər. Hər hissə 13 cm qısa olsaydı, 15 bərabər hissəyə bölünərdi. Deməli, baxın, parçanı 12 bərabər hissəyə böldükdə hər hissə neçə cm-dir bilmirəm. Amma hər hissəni 13 cm qısa edəndə x olduğunu bilirəm. Çünki biz şərtin şərti oxuyanda əvvəlcə bu hissəyə diqqət etdik. Yazılıb ki, hər hissə 13 cm qısa olsaydı. Mən heç 13-ə fikir vermədim və düşündüm ki, hər hissə 13 cm qısa olsaydını x ilə işarə edim də. Yəni x olsaydı 15 bərabər hissəyə ayrılardı. Onda bir hissə x olsa 15 bərabər hissə 15 dənə x-a bərabər olacaq. Düzdür? İndi hər hissə 13 cm qısa olanda x olur. Bəs 13 cm qısa olmasaydı neçə olacaqdı? X üstəgəl 13 olacaqdı da. Düzdür mü? Yəni x-dan 13 cm çox olacaqdı. Aha. Deməli x üstəgəl 13 cm olsaydı, yəni hər hissə x üstəgəl 13 cm olsaydı, onda 12 bərabər hissəyə ayrılardı. Bir hissənin uzunluğu x üstəgəl 13 cm-dirsə, 12 hissə nə olacaq? 12 dənə x üstəgəl 13 olacaq da. Yəni x üstəgəl 13-ü bir hissənin uzunluğunu vururuq hissələrin sayına, yəni 12-yə və parçanın uzunluğunu tapırıq. Bunlar da bir-birinə nədir? Təbii ki, bərabərdir. Çünki hər ikisi parçanın uzunluğunu göstərir. Hər ikisi eyni parçanı nəzərdə tutur. 12-ni x-a vururuq, edir 12x və 12-ni 13-ə vururuq. Hər ikisi müsbətdir, cavab da müsbət olacaq. 12-ni 13-ə vurduqda müsbət 156 edəcək. Bərabərdir 15x-a. 12x-i bərabərliyin sağına keçirək. Müsbətdir, bərabərliyin sağına keçsə, mənfi 12x olacaq. Yəni, işarəsi əksinə dəyişəcək. 156 bərabərdir. 15x-dan 12x-ı çıxdıqda 3x edir. Nə deməkdir bu? Yəni, 3-ü vurublar x-a, edib 156. Vuruq, hasil. Məçul vuruğu, yəni x-ı tapmaq üçün hasili, yəni 156-nı bölməliyik məlum vuruğa, yəni 3-ə. X də bərabərdir, 15-i 3-ə böləndə 5, 6-nı 3-ə böləndə 2 edir. Deməli, x nədir? 52-yə bərabərdir. Bizə nə deyir? Parçanın uzunluğu neçə santimetrdir? Biz x-ı 52 tapmışıq. Bəs parçanın uzunluğunu tapmaq üçün nə edəcəyik? Parçanın uzunluğunu tapmaq üçün istər burada, istərsə də burada x-ın yerində 52-ni yazıb parçanın uzunluğunu tapa bilərik. 15x-lə tapaq. Deməli, parçanın uzunluğu 15x-dir. Yəni, 15 vur x, yəni 52-dir. 15-i də 52-yə vurduqda eləyəcək 780. Yaxşı. Deməli, parçanın uzunluğu 780 cm bərabərdir. Bunu başqa cür də həll etmək olar. İndi mən sizə onu da izah edəcəm. Təzdən 32-ci sualı açıram. Ola bilər ki, siz bunu yadda saxlaya bilmədiniz. Bu sizə çətin gəldi. Mən indi başqa cür həll eləyəcəm. Baxın, bir parçanı 12 bərabər hissəyə böldülər. Belə bir sual verim. Hər hissə nə qədərdir bilirsiniz, bilmirsiniz. Bilmədiyimiz üçün hər hissənin uzunluğu, yəni bir hissənin uzunluğunu x qəbul edirik. Onda 12 bərabər hissə neçə olacaq? Bir hissə x-dirsa, onda 12 bərabər hissə 12 dənə x olacaq. Yəni 12x-ə bərabər olacaq. Deyir, hər hissə 13 cm qısa olsaydı. Bir dəqiqə, bir hissə x-dirsa, 13 cm qısa olsaydı dediyi üçün x-dan, yəni bir hissənin uzunluğundan çıxırıq 13 cm, tapırıq yeni uzunluğu. Hər hissə 13 cm qısa olsaydı, bu zaman uzunluq x çıx 13 olardı və bu zaman 15 bərabər hissəyə bölmək olardı. Onda 15 bərabər hissənin uzunluğunu tapaq. Bir hissə x çıx 13 cm olursa, onda 15 hissə 15 dənə x çıx 13 olacaq. Yəni 15 bərabər hissənin
uzunluğunu tapmaq üçün bir hissənin uzunluğunu x çıx 13-ü vuracağıq hissələrin sayına, yəni 15-ə. Hər ikisi nəyi göstərir? Parçanın uzunluğunu göstərir. Bitti. 12x olduğu kimi qalır. X-ı vuracağıq 15-ə və yaxud 15-i x-ə vuracağıq. Eləcə 15x və mənfi 13-ü vuracağıq. Deməli 15-ə. Bu da eləcək mənfi 195. Aha. İndi baxın belə eləyərik. 12x-ı bərabərliyin sağına, mənfi 195-də bərabərliyin soluna keçirərik. Mənfi 195-də bərabərliyin soluna keçsə işarə əksinə dəyişəcək, müsbət 195 olacaq. 15x bərabərliyin sağında olduğu kimi qalacaq. 12x-ı bərabərliyin sağına keçirsək işarəsi əksinə dəyişəcək və mənfi 12x olacaq. 195 bərabərdir. 15x-dən 12x-ı çıxdıqda 3x edir. Yəni 3-ü vurublar x-ə edib 195. Vuruq, vuruq, hasil. Məhçul vuruğu, yəni x-ı tapmaq üçün hasili, yəni 195-i bölürük məlum vuruğa, yəni 3-ə. X də bərabərdir. 195-i 3-ə böldükdə 65 edir. Deməli x nəyə bərabərdir? 65-ə bərabərdir. İndi parçanın ölçüsünü tapmaq üçün nə etməliyik? Ya burada 12x hissəsində ya da ki, bərabərliyin sağındakı hissədə yerində yazıb, x-in yerində 65-i yazıb həll edəcək. 12x-ını tapaq. 12x bərabərdir. 12 vur x, yəni 65. Bu da edəcək 780 cm. Deməli, parçanın uzunluğu 780 cm-dir. Fikir verdinizsə, hər iki yolla 780-i tapdıq. Kimə hansı rahat oldusa, o qaydanı yadda saxlasın. Keçək növbətiyə. Bir çən tam dolu olduqda 30 kiloqram olur. Çənin 2-də 1 hissəsi boş olduqda isə 21 kiloqram olur. Boş çən neçə kiloqramdır? Baxın, çən tam dolu olduqda 30 kiloqram olur. Çənin 2-də 1 hissəsi boş olduqda, 2-də 1 hissəsi boşdursa, deməli 2-də 1 hissəsi doludur. Yəni yarısı boşdursa, digər yarısı doludur. Bu nə demək istəyir? Deməli, çənin 2-də 1 hissəsi boş olduqda, 2-də 1 hissəsi də dolu olacaq. Bunu başa düşək. 2-də 1 hissəsi boş olduqda isə 21 kiloqram olur. Boş çən neçə kiloqramdır? Bu zaman nə edirlər? Hissədən hissəni çıxırlar və çəkidən çəkini çıxıb, bərabərləşdirib həll edirlər. Düsturumuz bundan ibarətdir. Bu düsturla yazıb həll edəcəyik. Təbii ki, sistem tənlik qurmaqla da həll etmək olar və yadınızda qalsın ki, axırda, yəni bu düsturun sonunda tapdığımız x çənin tutumunu göstərir, içini göstərir. Yaxşı. İndi çən tam dolu olduqda 30 kiloqram olur. Tam dolu olduqda 30 kiloqram olur. Bunu yadda saxlayaq. Çənin 2-də 1 hissəsi boş olduqda. Baxın, çən tam dolu olanda 2-də 2x olur və 2-də 1 hissəsi boşdursa neçə hissəsi dolu? Təbii ki, 2-də 1 hissəsi doludur da. Onda, baxın, doludan dolunu çıxırsınız. Yəni, 2-də 1x-ı çıxırsınız, bərabərdir. Çəki, çıx, çəkiyə. Çəki neçədir? 30 kiloqram. 30 kiloqramdan çıxırsınız 21 kiloqramı. 2-də 2x-dən 2-də 1x-ı çıxdıqda eləyəcək 2-də 1x bərabərdir. 30-dan da 21-i çıxanda eləyir 9. Yəni, 2-də 1-i vurublar x-a edib 9. Vuruq, vuruq, hasil. Məhçul vuruq, yəni x-ı tapmaq üçün hasili, yəni 9-u bölməlisiniz məlum vuruqa, yəni 2-də 1-ə. X də bərabərdir. Kəsrə bölmə zamanı bölünəni olduğu kimi saxlayıb, kəsri tərsinə vururuq. Yəni 2-də 1-in tərsinə vuracağıq. Bölünən 9-dur olduğu kimi saxladıq. 2-də 1-in tərsinə, yəni 2-yə vuracağıq. X də bərabərdir. 9-u 2-yə vuranda 18 edir. Baxın, X nədir? Tutum. Yadınızda qalsın. Sonda tapdığımız X tutum olur. İndi, bir boş çən neçə kiloqramdır? Bir dəqiqə. Bu çən tam dolu olduqda 30 kiloqram olur, düzdür mü? Deməli, çənin tutumu nədir? Yəni, qab nədir bilmirik. Üstünə, deməli, suyu gəldikdə, yəni suyu əlavə etdikdə eləyir nə? 30 kiloqram. Yəni, tam dolu olduqda 30 kiloqram olur. Qab nədir bilmirik. Boş qabın çəkisi nədir bilmirik. Üstə gəl su. Su neçədir? 18-dir. Bərabərdir 30-a. Qabı tapmaq üçün edəcək 30-dan 18-i çıxacaq. 30-dan da 18-i çıxdıqda 12 edir. Deməli, qab 12 kiloqramdır. Bitti. Keçək növbətiyə. Deyir
ki, 1, 2, 3, 4, 5 rəqəmlərindən istifadə etməklə neçə 4 rəqəmli ədəd düzəltmək olar? Baxın, bu rəqəmlərdən istifadə edib 4 rəqəmli ədədlər düzəltməliyik. Amma bu 4 rəqəmli ədədlər haqqında bizə heç nə deyilməyib. Yəni, nə mənada deyilməyib? Belə bir şərt qoyulmayıb ki, rəqəmləri təkrarlanmasın. Rəqəmləri təkrarlanmayan deyilmədiyi üçün deməli başa düşdük ki, rəqəmlər təkrarlana bilər. Yaxşı. Neçə rəqəmli ədəd düzəldirik? 4 rəqəmli. Deməli 4 dənə mərtəbəsi var. 1, 2, 3, 4. Düzdürmü? Birinci mərtəbəyə neçə dənə rəqəm yaza bilərəm? 1-i də yaza bilərəm, 2-ni də yaza bilərəm, 3-ü də, 4-ü də, 5-i də. Yəni bunların hər biri ilə başlayan ədəd düzəldə bilərəm. Deməli birinci mərtəbə üçün 5 dənə hal mövcuddur. Vur. İkinci mərtəbə üçün də 5 dənə hal mövcuddur. Niyə? Çünki rəqəmlərin təkrarlanmasına icazə verilib. Həmçinin növbəti mərtəbə üçün də 5 dənə hal mövcuddur. Çünki rəqəmlərin təkrarlanmasına icazə verilib. Həmçinin növbəti mərtəbə üçün də 5 dənə hal mövcuddur. Çünki rəqəmlər təkrarlana bilər. Bitti. İndi bunun hasilini tapacağıq və bu rəqəmlərdən istifadə etməklə neçə 4 rəqəmli ədəd düzəldəcəyimizi müəyyən edəcəyik. 5 dəfə 5 25 edir. 25-i 5-ə vurduqda 125 edir və 125-i də 5-ə vurduqda 625 edir. Deməli başa düşdük ki, 625 ədəd düzəltmək olar. Keçək növbətiyə. Deyir ki, tərəfi 2 metr olan kvadrat formalı döşəməyə tərəfi 50 cm olan kvadrat formalı daş döşədilər. Cəmi neçə daş lazım oldu? Baxın, tərəfi 2 metr olan kvadrat formalı döşəmədən danışılır. Yaxşı, bir dənə kvadrat çəkirəm və düşünürəm ki, bu tərəfi 2 metr olan döşəmədir. 2 metrdir tərəfi. Və tərəfi 50 cm olan kvadrat formalı daş döşəyiblər. Baxın, bu tip məsələlərdə nə etməlisiniz? Kafil mitlaq məsələlərdə birinci diqqət etməli olduğunuz məqam həm həmin döşəmənin, həm də onun içinə döşənilən kafilin, mitlaqın ölçü vahidlərinin eyni olmasıdır. Yaxşı mı? Baxın, burada tərəf 2 metrlə verilib. Amma deməli, kvadrat formalı daşın tərəfi isə santimetrlə verilib. Mütləq siz ölçü vahidlərini birinci eyniləşdirməlisiniz. İndi, kiçik ölçü vahidi nədir? Santimetr. Santimetrə çevirəcək. Görək, 2 metr neçə santimetr deməkdir? 2 metr bərabərdir. 1 metr 100 santimetrdirsə, 2 metr 2 dənə 100 olacaq. Yəni, 200 santimetr olacaq. Deməli, bu kvadrat formalı döşəmənin tərəfi 200 santimetrdir. Yaxşı, silirəm. 200 cm yazıram ki, onun üzərində işləyim. Təbii ki, bunun qaydasını mən deyəcəm, qısa qaydasını, daha doğrusu rahat yadda saxlamaq üçün qaydasını deyəcəm, amma mahiyyətini izah etmək istəyirəm. Baxın, tərəfi 2 metr olan kvadrat formalı döşəməyə, tərəfi 50 cm olan kvadrat formalı daş döşüyüblər. Daşı hara döşüyürlər? Bu döşəmənin üzərinə, düzdür. Və bu daş müəyyən sahəni tutur. Fikir verin, hər kiçik daş müəyyən sahəni tutur, düzdürmü? Aha. Yəni biz tapmalıyıq ki, bu döşəmənin içində neçə dənə belə kiçik kvadratı düzmək olar. Yaxşı. Və bu kvadratlar bir-birinə bərabərdir. Bu kvadratların, yəni kvadrat formalı daşlar bir-birinə bərabərdir. Birinin sahəsi nədirsə, digərinin sahəsi də o olacaq. Deməli, biz başa düşdük ki, bu daşlar döşəmənin sahəsini tutur. Deməli, biz nə etməliyik? Döşəmənin də sahəsini bilməliyik. Bir kiçik kvadrat formalı daşın da sahəsini bilməliyik. Mahiyyət budur. İndi qayda. Mütləq döşəmənin sahəsi tapılmalıdır. Döşəməyə döşənilən metlaqdır, kafeldir, daşdır, nədirsə onun da sahəsi tapılmalıdır. Ölçü vahidləri də eyni olmalıdır. Yaxşı. Gəlin birinci böyüyün sahəsini tapaq. Yəni ki, döşəmənin sahəsini tapaq. Döşəmə kvadrat formalıdır. Düzdürmü? Kvadratın sahəsini tapanda nə edirdik? A kvadratı düsturundan istifadə edirdik. Gəlin tapaq. S1 bərabərdir A kvadratı. Yəni 200 cm vur 200 cm. Bu da edəcək nə? Deməli, eləyəcək. Aha, 40.000 kvadrat santimetr. 2-ni 2-yə vurdum, elədi 4. 2 dənə 0 burada, 2 dənə 0 burada əlavə elədim, elədi 40.000 kvadrat santimetr. Yəni, döşəmənin sahəsi nədir? 40.000 kvadrat santimetrdir. İndi isə döşəməyə döşənilən daşın sahəsini tapaq. Bir daşın sahəsi nədir? S2 bərabərdir. Deməli, daşlar da kvadrat formalıdır və tərəfi 50 santimetrdir. Sahəsini tapmaq üçün A kvadratı düsturundan istifadə edəcək. Yəni, 50 santimetri vuracağıq 50 santimetre.
5 dəfə 5 25, yanda da 2 dənə 0. Elədi 2500 kvadrat santimetr. Yaxşı. İndi biz nə tapmalıyıq? Sahəsi 40000 kvadrat santimetr olan bu döşəmədə sahəsi 2500 kvadrat santimetr olan neçə kiçik daş düzmək olar? Yəni biz 40000 kvadrat santimetrin içində neçə dənə 2500 kvadrat santimetr var? Bunu tapmalıyıq. Yəni böyüyün sahəsini 40000 kvadrat santimetri bölməliyik kiçiyin sahəsinə. Yəni 2500 kvadrat santimetrə bərabərdir. 40000 kvadrat santimetri də 2500 kvadrat santimetrə böldüyü də 16 edir. Deməli, cəmi 16 daş lazımdır. Keçək növbəti sualın izahına. Ədədin sonuna 2 sıfır əlavə edib 5-ə bölsək, ədəd necə dəyişər? Baxın, bir ədədin sonuna 2 sıfır əlavə edirsənsə, məsələn, bu sıfır əlavə etmə onun 10 dəfə, 100 dəfə, 1000 dəfə artdığını göstərdi. Məsələn, 5-dir. 5-i 10-a vuranda nə olur? 50 olur. Və yaxud 5-i 100-ə vuranda nə olur? 500 olur. Yəni ki, ədədin sonuna bir dənə 0 yazdın, 5-in sonuna bir dənə 0 yazdınsa 10 dəfə artdı. 5-in sonuna 2 dənə 0 yazdınsa 100 dəfə artdı. Bunu göstərir. Yaxşı? İndi, deməli, bu hissə yəqin ki, aydın oldu. Bir ədəd var. Deyir ki, bu ədədin sonuna 2 sıfır əlavə edib. Bir ədəd var, məsələn, A ədədi. Bu ədədin sonuna 2 sıfır əlavə ediriksə, bu ədəd neçə dəfə artacaq? 100 dəfə artacaq da, düzdür. A vur 100 olacaq. Çünki 2 sıfır əlavə edirsən ədədin sonuna, deməli, 100 dəfə artır. Və deyir ki, həmin ədədi 5-ə bölsək, ədəd necə dəyişər? Deməli, A-nı 100-ə vurduqda 100A edir. Və 100 A-nı da 5-ə böldükdə eləyir 20 A. Baxın, əvvəl ədəd A idi, indi 20 A oldu. Nə baş verdi? Artım baş verdi. Neçə dəfə artdı? Əvvəlki ədəd A idi, 20 dəfə artdı, oldu 20 A. Deməli, ədəd necə dəyişər? 20 dəfə artar. Yaxşı, bu da yadınızda qalsın. Təbii ki, bu məsələni, bu tapşırığı ədəd qoymaqla da yerinə yetirmək olar. Məsələn, elə 5. 5-in sonuna 2 sıfır yazıram. Olur 500. Sonra 5-ə bölürəm. Eləyir 100. Deyir, ədəd necə dəyişdi? Əvvəlki ədədim 5 idi, indiki ədədim də 100-dür. Artım baş verib də düzdür. Neçə dəfə artıb? Tapaq, 100-ü bölürük 5-ə, eləyir 20 dəfə. Deməli, 20 dəfə artar. Keçək növbəti sualın izahına. Sual 37 dedikdə, yəni növbəti sual, 7-ci sual. Toplananlardan birini 45 vahid artırıb, digərini 10 vahid azaltsaq, cəm necə dəyişər? Toplama əməli ilə bağlı verilən tapşırıqlar çox sadə olur. Baxın, toplama əməlinin komponentlərini bilirik də hansılardır. Toplanan və cəmdir, düzdür. Və yadınızda qalsın, toplama çox sadədir. Toplananlarla cəm düz mütənasibdir, yəni dostdurlar. Yəni toplananların, məsələn, birini nə qədər artırırsansa, cəm də həmin qədər artır və yaxud digərini nə qədər azaldırsansa, cəm də həmin qədər azalır. Deyir, toplananlardan birini 45 vahid artırıb. Gəlin cəmə A deyək. A cəm olsun. Toplananlardan birini 45 vahid artırırımsa, toplananla cəm düz mütənasib olduğu üçün, dost olduğu üçün cəm də 45 vahid artır. Digərini 10 vahid azaltsaq, toplananlarla cəm düz mütənasibdir. Dostu, mən digərini 10 vahid azaldıramsa, cəm də 10 vahid azalacaq. Bitti. Nə oldu? A, 45-dən 10-u çıxırıq, 35. Üstəgəl 35 oldu. Deyir, cəm necə dəyişdi? Əvvəlki cəm A idi, indiki cəm A üstəgəl 35 oldu. Deməli, 35 vahid artdı. Bitti. Deməli, cəm necə dəyişdi? 35 vahid artdı. Yaxşı, yadınızda qalsın. Keçək növbətiyə. Sual 38. Deyir ki, bir uşaq 4 addım irəli, 1 addım geri getməklə cəmi 54 addım atmışdırsa, irəli neçə addım atmışdır? Yaxşı, bir uşaq 4 addım irəli, 1 addım geri getməklə nə edir? Baxın, belə bir sual verirəm. Bir uşaq 4 addım irəli gedir, 1 addım geri gedirsə, bir tam dövrdə neçə addım atır? 4 addım irəli gedir, 1 addım da geri gedir. Cəmi 5 addım atır. Yəni, bir tam dövrdə cəmi 5 addım atır. Sualda bizdən soruşurlar ki, bir uşaq
4 addım irəli, 1 addım geri getməklə cəmi 54 addım atmışdırsa, irəli neçə addım atıb? Yəni, sadəcə irəli atdığı addımların sayı soruşulur. Mən də düşünürəm ki, bir tam dövrdə 5 addım atır, düzdür. 5 addımdan neçəsi irəli olur? 4-ü irəli olur. Və cəmi 54 addım atmışsa. Yaxşı, belə bir sual verirəm. Bu 54 addımın içində neçə dənə tam dövr var? Yəni, neçə dənə 5 var? Birinci bunu taparıq 54-ü. Bölərik 5-ə. 54-ü 5-ə böldükdə 10 edir və qalıq da 4 qalır. Yaxşı, deməli, başa düşdüm ki, baxın, bir tam dövrdə, bu heç bizə lazım deyil, bunu sadəcə sizə göstərmək üçün yazdım. Bir tam dövrdə cəmi 5 addım atır, düzdür və 5 addımın 4-ü irəli addımların sayıdır. Yaxşı, bunu yadımızda saxlayırıq. Və cəmi 54 addım atıbsa, biz tapdıq ki, 54 addımın içində neçə dənə tam dövr var. Bir tam dövrdə 5 addım atdığı üçün 54-ü 5-ə böldük, elədi 10, qalıq da 4 elə. Deməli, 54-ün içində 10 dənə tam dövr var. Bu 10 tam dövrün hər birində 4 addımı irəli gedirsə, irəli addımların sayını tapmaq üçün 10-u vuracaq 4-ə, eləyəcək 40. Amma cavabımız 40 deyil. Axı, bizim qalığımız da var. Qalıq neçədir? 4. Deməli, 4 addımımız qalıb, düzdür. Başlayır nə eləməyə? Addımını atmağa. Baxın, bu 4 addım, baxıram ki, elə irəli addımların sayını göstərir də. Məsələn, bir dənə atdı, ikinci, üçüncü, dördüncü. Elə bu 4 dənə qalıb, 4 dənə irəli addıma getdi də. Deməli, irəli addımların sayının üzərinə də yenə bu 4 addımı gələcək, eləyəcək 44 addım. Deməli, cəmi 44 addım irəli atmışdır. Keçək növbəti suala. Deyir ki, 21 çörəyi hazırlamaq üçün 30 kiloqram un lazım olarsa, 70 çörəyi hazırlamaq üçün neçə kiloqram un lazımdır? 21 çörəyi hazırlamaq üçün 30 kiloqram un lazımdırsa, 70 çörəyi hazırlamaq üçün nə qədər un lazımdır? Bilmirəm, x tənasibi qurduq. İndi baxaq görək, burada düz mütənasibliyi var ya tərs mütənasibliyi var. Baxın, çörəklərin sayı artır, düzdür. Çörək artanda istər-istəməz ona lazım olan un da artacaq da, düzdür. Deməli, hər ikisi artır. Ona düz mütənasibdir. Düz mütənasib isə çarpaz vur. 21-i x-ə vururuq. Eləyir 21x və 70 vur. 30-u da bu şəkildə yazdıram. Məhsul vuruğu, yəni x-ı tapmaq üçün hasili, yəni 70 vur 30-u bölürük məlum vuruğa, yəni 21-ə. X də bərabərdir. İxtisarlarımız var. İxtisarları edək. 21 ilə 70, 7-yə ixtisar gedir. 21-i 7-yə böləndə 3 edir və 70-i 7-yə böləndə 10 edir. 3 ilə də 30, 3-ə ixtisar gedir. 3-ü 3-ə böləndə 1, 30-u 3-ə böləndə 10 edir. Məxrəzdə 1 qaldı yazılmış. Surətdə 10 vur 10, yəni 100 qaldı. Deməli, başa düşdük ki, 70 kiloqram, daha doğrusu 70 çörək hazırlamaq üçün 100 kiloqram un lazımdır. Keçək növbəti sonuncu suala. Deyir ki, iki natural ədədin hasili 50-dir. Bu ədədlərin cəmi ən az neçə olar? Baxın, iki natural ədəd var. A vur B. Bu iki ədədin hasili, A ilə B-nin hasili 50-yə bərabərdir. Və bu ədədlərin cəmi ən az soruşulur. Baxın, cəmin ən az olması üçün, cəmin ən az olması üçün bu ədədlər bir-birinə yaxın olmalıdır, ən yaxın olmalıdır. Mən fikirləşirəm ki, A vur B eləməlidir 50. Görəsən, hansı ədədləri bir-birinə vurduqda 50 eləyir? 1-i 50-yə vurduqda 50 edir. Daha sonra 2-ni 25-ə vurduqda 50 edir. 5-i 10-a vurduqda 50 edir. Yaxşı, cəmin ən az olması üçün mən hansı ədədləri götürəcəm? Baxın, heç ola bilər böyük ədədlər verilir və böyük ədədləri bir-bir belə yazmaq olmur axı. Onda avtomatik olaraq özümüz fikirləşməliyik ki, cəmi ən az tapmaq üçün həmin ədədləri bir-birinə yaxın götürməliyik. Bu ədədlərin içərisində ən yaxınlar hansılardır? 5 ilə 10-dur da. 1 ilə 50-nin arasında 49 addım var, 49 vahid var. 2 ilə 25-in arasında 23 vahid var. 5 ilə 10-un arasında 5 vahid var. Deməli, yaxın olanlar, bir-birinə yaxın olanlar 5 ilə 10-dur. Bunların cəmi də edəcək nə? 15. Deməli, cəmin ən az olması üçün həmin ədədlər bir-birinə yaxın olmalıdır. Bu qaydanı yadda saxlayın. Məsələn, 1 ilə 50-ni toplasaydınız, 51 edəcəkdi. 15-dən böyük olacaqdı. 2 ilə 25 toplasaydınız, 27 eləyəcəkdi və 15-dən böyük olacaqdı. Yaxşı. Belə, sualların izahının sonuna gəldim. Ümid edirəm ki, izah da sizə aydın oldu. Xoşunuza gəldisə, like etməyi, koment yazmağı unutmayın. Hələlik, sağ olun.